Gördüyünüz bu mənzərə ilk dəfə məni də dəhşətə gətirdi. Bura qəbristanlıq deyildi. Baş daşları yox idi. İnsanların kimliyi naməlum idi. Amma hər hansısa qəbristanlıqdan daha çox söz söhbətə səbəb olur. Daha çox ziyarət olunub. Quba məzarlığı. Bura prezidentlər, səfirlər, diplomatların dəhşətlə seyr etdiyi, ermənilər tərəfindən vəhşicəsini öldürülən azərbaycanlıların kütləvi məzarlığı. İnsanlığın və dinin təhqir olunduğu hadisədən qalan nümunədir bu məzarlıq. Ən dözümlü biologların belə ürəyini bulandıra bilən mənzərə, rəssamın gözlərində insan kəlləsini deşən mismarlarla, o insanların ruhunun məmun edilməsi üçün qoyulan güllərin yaratdığı qəribə ahəng fonunda, çürüməyən insan sümükləri, tarixin yaddan çıxmaması və qısasın bir gün baş verməsi üçün Allahın böyüklüyünü yenə ön plana çıxarırdı. Heç də peşəkar olmayan çəkiliş, heç də peşəkar olmayan kamera. Çox gözəl planlaşdırılmış qətliyamdan qalan görüntüləri yaddaşına yazmağa çətinlik çəkirdi. Mənsə məcbur edirdim, çəksin deyə. Bunu hamı görməlidir deyə. Bu haqda hamı bilməlidir deyə. Tarix təkrar olunmasın deyə. Bazar görüntülerle kalan bir şey.